mövcud güc transformatorlarının normal vəziyyətdə saxlanılması, yağ analizləri, keyfiyyət analizlərini apardıqdan sonra onların üsurların aradan qaldırılması üçün istismar müddətinin bitmiş, istismara yararsız transformatorların yenidən qurulması, onların üzərində işin aparılması 110 yarım stansiyalarda 112 otluq güc transformatorlarına 12 ədədin, 35 otluq güc transformatorlarına 20 ədəd, 16 otluq güc transformatorlarında 552 ədəd transformatorun əsaslı təmir işləri aparılmışdır. Bu da əslində yarım stansiyaların normal vəziyyətdə xidmət eləməsindən ötürü bu işlərin aparılması vacibdir. İl ərzində bu davam etdirilir.